Amerika Birleşmiş Ştatları təbiətin sınağı ilə üzvədir. Yağan yağış daşqına səbəb olub. Bəzi ərazilərdə baş verən qasırğa insan təlafatı ilə nəticələnib. Amerika Birleşmiş Ştatlarının qərb sahilində günlərdə aramsız yağış yağar. Bəzi ərazilərə 2 gündə yağıntının 1 aylıq norması düşüb. Kaliforniya ştatında 20 milyon insan daşqın xəbərdarlığı alıb. Los Angeles'da isə davam edən leysan səbəbindən bəzi yolları su basıb. Magistral yolların bir hissəsi bağlanıb. Yağışa yolda yaxalandım, evə gedərkən birdən leysan yağdı. Belə hallarla çox qarşılaşmışıq, ancaq heç birimiz daşqın gözləmirdik. Bir müddət sonra gördüm ki, su mühərrikə çatır. Avtomobili işə salmağa çalışsam da faydası olmadı. Maşının içində saatlarla gözləməli oldum, çünki hər yanı su basmışdı. Oradan çıxmaq qeyri-mümkün idi. Fəsadlara yol açan təbii fəlakət nəticəsində 3 nəfər həyatını itirib. Yarım milyondan çox sakin işıqsız qalıb. 80-ci illərdə bənzər hadisənin yaşandığı barədə eşitmişdik, ancaq bu qədərini təsəvvür etməzdim. Xatırladaq ki, ötən il Amerika Birləşmiş Ştatlarının qərb sahilində ardıcıl qasırğalar səbəbindən qış həddinin artıq yağıntılı keçib. Digər tərəfdən isə yağıntılar Kaliforniya ştatında bir neçə il hökm sürən şiddətli quraqlıqdan sonra su təchizatını bərpa etməyə imkan yaradıb.